Siz üçüncü dövlətin, Azərbaycan dövlətini qarışdırmaq istəyən, çox açıq ifadə edəcəm, Rusiyanın mövqeyinin burada ifadəçisinə çevrilməyin, oyuncağına çevrilməyin. Bunu oynayan hamısın Rusiyada, özdə bir mənalı oynayan Rusiyadır. Bu qədər açıq, bu qədər açıq və net deyirəm. Siz hələ 20 iyun seçkilərindən sonra Rusiyanın Ermənistanda qazanıb qazanmayacağından sonra burada qaynadılacaq qazanlara baxın nələr olacaq. Bəs biz dövlət olaraq nəyi qorumağa çalışırıq? Bəs bizim dövlət uğrunda mübarizə apardığımız, Azərbaycan uğrunda mübarizə apardığımız, bəyan elədiyimiz hara gedir? Niyə gedir? Çox ciddi və məntiqli fikirlər. Bu proses böyük mənada Azərbaycan suverenliyi məsələsidir də. Böyük mənada Dağlıq Qarabağ Rusiyanın regionunda olması, Rusiyanın Cənubi Qafqazda möhkəmlənməsi məsələsi ətrafında oyunlar gedir. Çox ciddi şəkildə. Çox, çox ciddi bir oyun gedir. Bunu hər kəs bilməlidir, hər kəs də hesablamalıdır. Hər kəs də hesablamalıdır. Bilməlidir ki, proses nəyə doğru gedir, niyə aparırlar bunu. Bəlkə Azərbaycan Ümid Partiyası... Mənim sədirliyim dönəmində heç vaxt hakimiyyətə gəlməyəcək. Bu qorxulu deyil. Qorxulu olan Azərbaycan dövlətini itirməzdir. Qorxulu olan Azərbaycan vətəndaşını itirməzdir. Qorxulu olan Azərbaycan cəmiyyətini itirməzdir. Hədəf odur mu? Hədəf odur. Hədəf Azərbaycan dövlətidir, Azərbaycan cəmiyyətidir. Niyə? Kimsə Azərbaycana 44 günlük zəfəri yedirtmək istəmir. Kimsə Azərbaycanın qürurlu vətəndaş, qürurlu xalq, qürurlu toplum, cəmiyyət olmasını yemir, qəbul etmək istəmir. İstəyirlər ki, o qələbədən sonra Azərbaycanın da dizlərini yerə yetirsinlər yenidən. Azərbaycanda bunu nə ilə mümkündür? Parçalamaqla. Nə ilə mümkündür? Vətəndaş əmrəyliyini pozmaqla. Nə ilə mümkündür? Siyasi institutları bir-birinə qarşı qoymaqla. Nə ilə mümkündür? Azərbaycan iqtidarı, Azərbaycan müxalifəti ancaq küçələrdə bir-biri ilə döyüşsün. Ancaq ittiham etsin bir-birini. Vətən amalı da onları birləşdirə bilməsin. Dövlət amalı da birləşdirə bilməsin. Cəmiyyət amalı da. Hə, bizi bəzi şeylər birləşdirmir. Azərbaycan iqtidarının kifayət qədər yanlışlıqları var. Bunu demişəm. Bunun uğrunda da mübarizə aparım. Lakin məni Azərbaycan iqtidarı ilə Azərbaycan birləşdirir. Vətən birləşdirir. Dövlət birləşdirir. Yanlışı ilə səhvi ilə fərq etməz. Biz bir yerdəyik. Bax, o Qarabağ məsələsindəki o 9 rayonun alınması, 9 rayonun işğaldan azad olunması kal armud kimi Rusiyanın da İranın da boğazından keçmir. Hətta İranın da. Əlbəttə keçmir. Bunu da bir mənalı şəkildə biləsiniz. Arayı Karutunyan, bugün bilirsiniz Paşinyandan komandası ayrılıb, Balasanyan, Arayı Karutunyan, artıq onlar Rusiyanın diktəsi ilə oynayırlar. Ara Abramyan və s. Onlar elə belə demir. Biz Dağlıq Qarabağ Muxtar Vilayətinin köhnə statusunu bərpa edəcəyik. Şuşa və Hadrut məsələsində biz ən azı israrlıyıq. Serj Sarkisyan təsadüfən demir ki, mövcud olan sərhədlər və digər Dağlıq Qarabağ inzibati ərazi vahidi olan ərazilər heç vaxt Azərbaycanın tərkib hissəsi olmayacaq. Yavaş-yavaş səsləri çıxmağa başlayır, cəmiyyəti toparlamağa və başlayır. Və burada da baş qarşı. Hardan alırlar informasiyanı? Rusiyadan. Mesajları kim verir? Rusiya. Biz bunun fərqində olmalıyıq. Rusiya nə edir? Rusiya da bunun üçün birləşə biləcək Azərbaycan cəmiyyətini, birləşə biləcək Azərbaycan toplumunu qarşısına alır. Hər şey bu məsələdə, yeri gəlmişkən onu da qeyd edəcəm, hər şey bu məsələdə Azərbaycan müxalifətindən, Azərbaycan iqtidarının göstərəcəyi mövqədən asılıdır. Bizim gücümüz çatmır, iqtidar müxalifətə otura bilmir, yegomuz qoymur, özümüzü böyük hesab edirik, kiçiklik edib bir-birimizin ayağına getmək istəmirik Azərbaycan naminə, bayaq adlarını saydığım ziyalılar məcbur etməlidir. Hökumətə müraciət etməlidir, bizə müraciət etməlidir, masa arxasında oturmalıdır, deməlidir, canınız çıxmalıdır, Azərbaycan qadınını siyasətə daşımamalısınız. Sizi düşmən edən, münasibətlərinizi bu yerə çatdıran addımlar atmamalısınız. Çünki siz bizim qarşımızda məsulsunuz, cəmiyyətin qarşısında, toplumun qarşısında. Daha hər kəs ağılına gələni danışmamalıdır bu siyasətdə. Hər kəs ağılına gələni etməməlidir və bundan da faydanı Azərbaycan dövləti yox, üçüncü dövlətlər götürməməlidir. Bizim görəvimiz budur, bizim görəvimiz bundan ötürü. Tərtər hadisələrinin mahiyyəti də, iqtidara səslərə çox qısa zamanda istintak qrupu yaratmalıdır, yenidən tərtər hadisələri obyektiv araşdırılmalıdır ki, onun da üzərindən spekulyasiyalar, ordu üzərindən spekulyasiyalar və qarşı durmalar, orduda baş verənlər barədə yeni bir şeylər ortaya çıxmasın. Nəcməddin Sadıqov durmadan proseslərin içərisində dövr eləyir.
Sanki Azərbaycan ordusunun yiyəsi Nəcməddin Sadıqovdur. Azərbaycan xalqı deyil, Azərbaycan dövləti deyil. Durmadan ətrafında spekulyasiyalar gedir. Aydın mövqə qoymalıdır Azərbaycan iqtidarı. Bu məsələlərlə bağlı. Çətindir, mən başa düşürəm. Elə şeylər var ki, dövlət məsələləridir. Elə şeylər var ki, o dövlət məsələlərində bunu İqbal Ağazadə deyə bilir müxalifət nümayəndəsi kimi, dövlət deyə bilmir. Çətindir. Kimlər hesab edirsə ki, hər şeyi hakimiyyətdə olanlar deyə bilər, yanlış bir şeydir. Mənim deyəcəyim dövlətlər arası münasibətdə heç bir rol oynamaya bilər, amma hakimiyyət nümayəndəsinin birinin, hətta sıravi bir məmurun dediyi xırda bir şey dövlətlər arası münasibətdə çox, çox kəskin mövqələrə gətirib çıxara bilər. Azərbaycan müxalifətlə səslənirəm. Bu mövqeyi bizlər ifadə etməliyik. Bu mövqeyin qarşısında, bizi parçalamaq istəyən mövqeyin qarşısında bizlər durmalıyıq. Və biz məcbur etməliyik ki, tərəflər ən azı bizim Azərbaycan üzərindən oynanılan oyunların nə olduğunu görərək, bağırdığımızı, həyəcan təbili çaldığımızı, cəmiyyətə səsləndiyimizi, parçalanmağa yox, birləşməyə çağırış etdiyimizi görsünlər və ən azı bu variantların Azərbaycan üzərindən uğur qazanmayacağına əmin olsunlar.